Azərbaycanda dövlət qurumlarında vəzifə tutan şəxslər üçün vahid maaş sistemi tətbiq olunacaq. Məlumata görə, yeni sistemin tətbiqi müxtəlif dövlət qurumlarında vəzifə tutan şəxslər üçün vahid maaş sistemi tətbiq olunacaq. Məlumata görə, yeni sistemin tətbiqi müxtəlif dövlət qurumlarında vəzifə tutan şəxslər üçün vahid maaş sistemi tətbiq olunacaq. Məlumata görə, yeni sistemin tətbiqi müxtəlif dövlət qurumlarında vəzifə tutan şəxslər üçün vahid maaş sistemi tətbiq olunacaq. Məlumata görə, yeni sistemin tətbiqi müxtəlif dövlət qurumlarında vəzifə tutan şəxslər üçün vahid maaş sistemi tətbiq olunacaq. Məlumata görə, yeni sistemin tətbiqi müxtəlif dövlət qurumlarında vəzifə tutan şəxslər üçün vahid maaş sistemi tətbiq olunacaq. Məlumata görə, yeni sistemin tətbiqi müxtəlif dövlət qurumlarında vəzifə tutan şəxslər üçün vahid maaş sistemi tətbiq olunacaq. Məlumata görə, yeni sistemin tətbiqi müxtəlif dövlət qurumlarında vəzifə tutan şəxslər üçün vahid maaş sistemi tətbiq olunacaq. Məlumata görə, yeni sistemin tətbiqi müxtəlif dövlət qurumlarında vəzifə tutan şəxslər üçün vahid maaş sistemi tətbiq olunacaq. Məlumata görə, yeni sistemin tətbiqi müxtəlif dövlət qurumlarında vəzifə tutan şəxslər üçün vahid maaş sistemi tətbiq olunacaq. Məlumata görə, yeni sistemin tətbiqi müxtəlif dövlət qurumlarında vəzifə tutan şəxslər üçün vahid maaş sistemi tətbiq olunacaq. Məlumata görə, yeni sistemin tətbiqi müxtəlif dövlət qurumlarında vəzifə tutan şəxslər üçün vahid maaş sistemi tətbiq olunacaq. Məlumata görə, yeni sistemin tətbiqi müxtəlif dövlət qurumlarında vəzifə